Aleyküm selam ve berekatuhu. Akhirhan o İran'ın o murdar o rafizileri töğrettikleri sahabelere husuyla da Ayşe anamıza ve Muhammed sallallahu aleyhi ve sellemin gayri zövcelerine ve sahabeler Abu Bekir'e, Ömer'e, Osman'a ve gayri bizim izzetli güzel sahabelerimize, şerefli sahabelerimize bu cür dil uzatmaları, alçaldıcı kelimeler telaffuz elemeleri ve Abdullah İbn Saba'nın bu töremeleri o günden bugüne kadar İslam aleminde törettikleri fesatlar, törettikleri qətləmlər, diğer kafir dövlətlərinin əlbir olup Müslümanların qətləmdə iştirak eləmələri və son hadisələrdə Hələbdə və digər yerlərdə bu ölüm qətləmlərini həyata keçirmələri əlbəttə ki, axı, biz də pis deyirik, biz də nifrət edirik, bizim də qəlbimiz yanır, içimiz yanır və əlbəttə ki, onların bu əməllərinə görə heç kim onları Müslüman görmək istəmir və görə də bilmir. Amma onların törətdikləri bu əməllər və bu qeyri İslam'a zid olan düşməncəlikləri, ondan sonra İslam'a zid olan əməlləri, İslam'ı birbaşa, İslam'dan birbaşa çıxan etiqadlarını daşımaqlarla yanaşı, biz emosional olmalı deyilik. Və mən bildiyim qədər rafizlər barədə alimlərin yəni fətvalar odur ki, yəni rafizlər dinə girməyiblər. Yəni İmam İbn Teymiyyə rahmallah rafizlər barədə onu bildirib ki, yəni onlar dində deyillər. Rafizlər dində deyillər. İlk öncə onların dinə girməkləri gərəkdir. Amma o ki qaldıysa, yəni şiələr barədə, ümumi şiələr barədə və şiələr əslində rafizlik demək deyil. Yəni şiəlik əslində rafizlik demək deyil. Çünki şiəlik ilk öncə Muaviyyə radiyallahu anhu ilə Əli radiyallahu anhu arasında olan məsələlərdə iki yerə bölünən toplum, biri özünə Şiyətül Əli deyirdi, biri isə Muaviyyənin tərəfdarları deyirdilər. Yəni onları ayıran heç bir etiqad, heç bir ibadət forması yox idi. Yəni həqiqi şiəlik də o idi. Onlar ayıran yalnız bir şey var idi. Onlar Əli radiyallahu anhun xilafətini Əbu Bəkirdən, Ömərdən radiyallahu anhuna qabaq görürdülər. Yəni onlar deyirdilər ki, Əli radiyallahu anhun xilafəti Əbu Bəkirdən, Ömər radiyallahu anhundan haqlıdır. Yəni şiəlik bu idi axıdan. Və ona görə şiəlik rafizlik demək deyil. Amma bugünkü gündə isə İranda yaşayan, bilmirəm özlərinə rafizi adlandırırlar, yoxsa şiə adlandırırlar. Yəni mən bildiyim qədər alimlərin rəyi odur ki, bugünkü gündə onların alimləri artıq yəni təkfir olunur. Amma cahillər isə, cahil insanlar isə cahilliklərində qalırlar. Yəni onlara üzr var. Onlara üzr var, çünki onlar dini böyüklərindən götürürlər. Və həqiqətən də axı biz tələbə olanda da dəfələrlə tərcümədə işləyəndə və İranlı zəvvarlar gəlib sual soruşanda, ünsiyyət quranda vallahi axı subhanallah belə baxırdım. Heç bu adamlar Quran açmayıblar indiyə kimi axı. Heç bilmirlər Quranın içində nə var, nə yox. Yəni oradakı 70-ci Xomeyni ki İslamiyyətlə devirdi, o şahı çevirdilər və icbari İslam quruldu orada. Və İslam orada belə deyim də sənə, elə bir köhnə hissəyirin vaxtında KGB strukturudur. Axı. Hər toplumun üstündə bir molla, molla da birbaşa yəni, hökumətə işləyir. Yəni o toplum da o mollanın sözündən qırağa çıxmırlar. Yəni artıq əksik nəsə deyən eləyən o xəbərdarlıq eləyir, dərhal həmin adamı edamla, yəni dövlət çevirsəncə, dövlət nə bilim, fərari filan, satqından belə bir adlar qoyurlar, edam eləyirlər, çıxı getir. Ona görə orada cami çox savasıdır, axı. Yəni həqiqi mənada onların dini liderlərin deyə bilmərəm. Yəni çünki alimlər artıq onları cahil səviyyəsindən görmürlər, amma onlar artıq avam adamlar cahilin cahillər axı. Bəlkə bizim Azərbaycanda olan cahil müsəlmanlar
Onlardan qat qat savaddır da axı. Yəni heç Quran açmayıblar ya qardaş. Yəni Quranda ümumiyyətlə nə var, nə yox xəbərləri yoxdur. Nə deyirlər onlar da onu deyir. Heç bir şey də oxumaq olmaz, öyrənmək olmaz. Dini bir mərkəz yox, savad yox. Onların o mərkəzləri var axı Qumda və qeyri yerdə. Axı o özünkilərini oxutdurmurlar qardaş orada. Orada təhsil alan əsas xarici dövlətlərindir. Yəni, belə deyim də sənə, Pakistandan, Hindistandan, Azərbaycan, nə bilim, Asiya dövlətlərindən, Afrika dövlətlərindən, heç onların öz İslam dövlətlərində demək olar ki, İranlılar yoxdur, İranlı tələbələr yoxdur. Ancaq xaricilərdir, xarici təhsil alanlar o dərsində dolayısı yollan özlərinə işlətmək üçün, özlərinə çalışdırmaqdan ötəri. Əgər İslam məktəbisi qoyulə özünkülər də oxusun, da qardaş? Onlar sadəcə insanları, mən dediyim kimi, axı, molla strukturuna, molla rejimi ilə yaşatdırırlar. Elə bir köhnə Rusun dövlətki KGB-nin sistemi kimi. Ona görə axı, onlara böyükləri heç, alimləri, nə bilim, müştəhidləri heç, amma axı, onların cahillərini yəni, təkfir eləmək yəni, düzgün deyil. Yəni, alimlərin barədə rəylər var, onlar cahillər axı.